Salam dostlar, hörmətli seçicilər, seyircilər. Yenə də seçqabağı təşviqat kampaniyası davam eləyir. Artıq seçkilər günü yaxınlaşdıqca sözün açığı canlı yayma da o qədər vaxt qalmır. Amma ümid eləyirəm, bizim dünənki seçicilərlə görüşə baxdınız, oradakı izdihama özünü şahidlik etdiniz. Mən dünənki görüş barəsində xülasə olaraq onu deyə bilərəm ki, möhtəşəm. Yəni, bu çox qısadır, bilirəm. Amma həqiqətən möhtəşəm. Çünki son 30 il ərzində şəxsən mənim xatirimdə deyil ki, nə vaxt bu Bakı kəndləri arasında belə bir vəhdəti biz görmüşdük. Ona görə fikirləşirəm ki, çox gözəl bir məclis oldu, tədbir oldu. Və seçicilər bütün kəndlərdən, Binə, Türkan, Zirə və Şuvalan, həmçin Dres qəsəbəsindən də iştirak edirdilər. Və deyərdim ki, artıq bunun səs-sədası artıq yayılıb, hansı ki, yaxşıdır. Baxmayaraq ki, oradan hərçənd ki, gələnlərə təşəkkür eləmişdim, amma buradan yenə də təşəkkür eləmək istəyirəm. Çox sağ olun ki, gəlmişdiniz. Gələn ayaqlarınız var olsun. Gəlmək istəyib gələ bilməyənlər, lakin Facebook üzərindən canlı yayımı izləyənlərə də təşəkkür eləyirəm. Çünki bu bir özü də bir dəstəkdir və göstəricidir. Belə deyək, təxminən 500 nəfər civarında, düzdür, hal-hazırda vəkillərim arasında mübahisə gedir. Kimi deyir, 500-dən biraz azalar, kimisi deyir, 500-dən bir qədər çox insan var idi. Amma hər bir halda bu çox yaxşı göstəricidir. Ümumiyyətlə, bu qapı-qapı gəzməyimiz, seçkinin mahiyyəti və əhəmiyyəti haqqında çəkilən videolar, edilən söhbətlər, danışıqların müsbət nəticəsidir. Bu, bilirsiniz, niyə bənzəyir? Sanki bir toxum əkirsən, ağac cücərir, meyvə verir, o yiyəndə onun şirinliyi ki olur, bax, həmin o şirinliyi biz dünən datdıq. Çox gözəl, möhtəşəm bir tədbir oldu və bugün artıq hər yana bunun sədası yayılıb, bütün kəndlərə sədası yayılıb. Bugün yenidən səhər tezdən biz təşviqat kampaniyamıza başladıq, çox erkən başladıq, saat 7-dən və artıq əvvəlki canlı yayımdan özünüz də görmüşsünüz ki, Səhər tezdən Şuvalan qəsəbəsində 237 saylı orta məktəbin qarşısında öz təşviqat kampaniyamızı davam etdirdik. Hal-hazırda başqa bir dəstə Şuvalan qəsəbəsində 156 saylı orta məktəbin qarşısında təşviqata hazırlaşır ki, səhər tezdən valideynlər uşaqları dərsə götürəndə orada olur, imkan olur. Bir də axşam vaxtı uşaqları məktəbdən götürəndə. Bugün ərzində deməli, biz həmçinin qapalı seçki məntəqələrinə getdik, təşviqata cəhd elədik. Bilmirəm, ola bilər bilirsiniz, yoxsa bilmirsiniz. Xəzər rayonunun ərazisində 4 qapalı 5 günlük seçki məntəqələri var və bunlar da Xəzər rayon ərazisində yerləşən cəza çəkmə müəssisələridir. Biz öz növbəmizdə, yəni ki, cəza çəkmə müəssisələrində təşviqat kampaniyası üçün, amma biz ora buraxmadılar və söz də bu oldu ki, seçki məktubla gəlməlisiniz. Əla, oturduq maşına gəldik Şuvalana, seçki dairəsinə. Biz ərzə yazıq, siz bizə məktub verin, biz gedək təşviqat kampaniyası keçirdik. Amma çox təəssüf ki, cavabı nə oldu? Kibes qanuna əsasən gərək bütün namizədlər müraciət eləsin və bütün namizədlər bir yerdə getməlidir. Əks halda bu baş verə bilməz. Amma maraqlı bilirsiniz nədir, hörmətli seyircilər? Əvvəllər də biz danışmışdı ki, bu hal-hazırda 9 namizəd var, amma çıxıb həmin o təşviqat lövhələrinə baxsanız, görəcəksiniz ki, 5 nəfərin ya 4 nəfərin orada şəkilləri var. Bu da o deməkdir ki, 4 və ya 5 namizəd deputat
mandatı uğrunda iddialıdır və mübarizə aparır. Yerdə qalan namizədlərin heç səsi səbsəmiri də çıxmır. Onlar var, yoxsa yoxdur, heç məlum deyil, bəlli deyil. Çünki onlar say artırmaq üçün ortaya atılmış dırnaqarası namizədlərdir. Bax, görürsünüz, onlar niyə atılır? Bax, indi bu problem çıxdı qarşımıza. Yaxşı, əgər madam ki, namizədlərin içində bir nəfər ya iki nəfər dırnaqarası namizəddir və sadəcə qeydiyyatdan keçirilib ki, say artsın və yaxud da ad orada olsun və bugün mən əgər qapalı cəza çəkmə müəssisəsində təşviqat aparmaq istəyirəmsə, bu məndə alınmayacaq. Niyə? Çünki həmin namizəd heç yerindən də tərpənməyəcək. Niyə? Çünki o komanda ilə, siqnalla iş görür. Və əlbəttə ki, ona sən cəza çəkmə müəssisəsinə təşviqata getmə komandası gəlsə, o yerindən tərpənməyəcək. Amma biz hər bir halda qapalı cəza çəkmə müəssisəsində təşviqat üçün ərizə ilə yazılı müraciət elədik. Yəqin ki, izləyicilər bilir, hal-hazırda mən kitabda yazıram. Təxminən 40%-ni yazmışam, amma seçki prosesi ilə əlaqədar işi saxlamışam. Buna görə də bildiyiniz kimi kitab yazan adam üçün ərizə yazmaq içindədir. Yəni, kitab səhifəsinin yarısı qədər bir məlumat var orada. Əziyyəti də o qədərdir təxminən. İndi ərizəni vermişik, cavab gözləyirik. İndi nə vaxt cavab verərlər, o vaxt da gedərik. Öz təşviqat kampaniyamızı cəza çəkmə məsələlərində də eləyərik. Məncə bu da bir ilki olacaq, ən azından bu rayonda artıq ilklərə imza ata-ata gedirik. Məsəl üçün, Polis Akademiyasının qarşısında iki dəfə idi ki, namizəd təbliğat aparırdı. İki dəfə idi ki, məsəl üçün, namizəd məcburi şəkildə yox, insanları aldataraq yox, könüllü şəkildə onun çağırışına, namizədin çağırışına 500 nəfər adam hay verirdi və həmin mövzu ətrafında bir yerə cəm olub həm namizədə, namizədin özünü tanıması üçün, həm də onun seçki qabağı platformasını tanımaq üçün bir yerə cəm olurdu. Əlbəttə ki, bu böyük bir göstəricidir. Hal-hazırda nəzər alsa ki, 3 ay bundan qabaq üzr istəyirəm. Nəzər alsa ki, 3 ay bundan qabaq ölkədə seçki institutunun vəziyyəti çox bərbad gündə idi və mən təşviqat kampaniyasına başlayanda oldu ki, misal üçün, qapını açıb gördülər ki, seçkidən, seçki haqqında danışır, üstümüzə iddə buraxırdılar, söyürdülər, təpi atırdılar, nə bilim, qapını çırpırdılar üzümüzə və yaxud çox köbut, sərt danışırdılar. Amma bugün əgər biz bir çağırışla 500 nəfər insanı bir məkana binədən, binə qəsəbəsindən, o boyda məsafədən, zirə qəsəbəsindən durub şuvalana gəlirlər ki, namizədə qulaq asım. Bu çox böyük müvəffəqiyyətdir, dostlar. Çox böyük müvəffəqiyyətdir. Mən öz vəzifəmi icra edirəm, öz işimi görürəm. Ona görə də bundan sonra da hər bir kəs öz vəzifəsini yerinə yetirməlidir. Buradan həm dünənki tədbirdə iştirak edənlərə, həm də sizlərə sevimli dostlar, müraciət edirəm ki, seçki günü sizin vəzifəniz təkcə gedib səs verməkdən ibarət deyil. Özünüzdən əlavə həm ailəniz, həm qohumlarınız, həm qonşularınızı gedib seçkidə iştirak eləməyə təşviq etməlisiniz. Yalnız bu halda biz müvəffəqiyyəti qarantiləmiş olarıq. Dünənki tədbir bizdə belə deyək, arxayınçılıq yaratmayıb, əksinə daha mətin surətdə təşviqat kampaniyasını davam etdirmək üçün bizdə çox böyük bir ruh yüksəliyi və motivasiya verib. Gələnlərə təşəkkür edirəm. Buradan da görürəm, çox xoş sözlər yazırsınız. Yazan əlləriniz var olsun. Hamınızı öpürəm, bağrıma basıram. Dəstəyinizə görə təşəkkür edirəm. Xahiş edirəm, vəzifənizi sona qədər yerinə yetirin. Və seçki günü, ümumiyyətlə, mən başda olmaqla 10 nəfər vəkilim və 50-dən yuxarı, 50 nəfərdən yuxarı müşahidəçilərlə birlikdə biz seçki dairəsinin qarşısında cəm olacağıq ki, bütün protokollar ora gələcək və tələb eləyəcək ki, say və nəticəni bizə indidir. Və əlbəttə, biz azad və demokratik ölkədə yaşayırıq.
hər kəs istəsə gəlib bizə qoşulsun. Yəni seçki dairəsinin ətrafında bizimlə bir yerdə intizarda hamı üçün maraqlıdır. Biz səs vermişik. Bizim dəstəklədiyimiz namizəd var. Kimə maraqlıdırsa gələcək və biz bir yerdə olacaq. Mən sizinlə olacağam, siz də mənimlə olacaqsınız. Təşəkkür edirəm. Çox sağ olun. Növbəti canlı efirdə görüşərik. Bilmək olmaz, bəlkə də tezliklə. Sağ olun.